Zira inşaat malları mağazası çeşidlərini artırır. Qəbələ şəhərində yerləşən mağazada biri-birindən gözəl dizayn edilmiş kafel, mitlak, aboy, dekorlar, bəzək əşyaları, hovuz mozaikaları, üzlük daşlar, növbə-növ laminatlar əldə edə bilərsiniz. Göz oxşayan divar kağızları ilə seçilən Emiliano Parati İtaliya brendi divar kağızları Qəbələ filialı Zera inşaatda. Burada hər növ aboyları kataloqdan seçə və əldə edə bilərsiniz. Zera inşaatda istənilən ölçüdə göz oxşayan Avropa qapıları da evinizin bəzəyi olsun. Siz Zera inşaat malları mağazasından hər növ mətbəx mebellərinin yığılmasını sifariş edə bilərsiniz. Zera inşaatda tək şəxsiyyət vəsiqəsi ilə və bir kartla bütün malları əldə edin. Elə isə tələsin Zera inşaata, ünvan Qəbələ şəhər Heydər Əliyev prospekti 10 ünvanına. Əlaqə üçün telefon 070-656-0036, 050-565-0036.